Bu ilin ilk 6 ayının nəticələrinə görə Azərbaycanda fəaliyyət göstərən banklar qiymətli kağızlara yatırımlarından toplam 129 milyon 344 min manat gəlir götürüb. Qiymətli kağızlardan əldə edilən mənfəətin həcminə görə ilk iki yeri Kapitalbank və Paşabank tutur. Bu iki bankın ilk yarım ildə qiymətli kağızlardan gəlirləri 74 milyon manat olub. Bu bazardakı toplam gəlirin 57%-nin həmin iki banka çatması deməkdir. Adı çəkilən banklarla bağlı ortaq məqam təkcə qiymətli kağızlardan çox gəlir götürmələr deyil. Nəzərə almaq lazımdır ki, istər Kapitalbank, istərsə Paşabank elə Paşa Holdingə daxil şirkətlərdir. Məhz bu rəqəmlər hesablama palatasının rəyində daxili borcların yarısının mənbəyi kimi göstərilən biznes şəbəkəsinin Paşa Holding olduğunu təsdiqləyir. Xatırlatmağa dəyər ki, bu holdingin səhmdarları rəsmi olaraq prezidentin ali üzvləridir. Qiymətli kağızlardan əldə edilən gəlirlərə görə üçüncü yerdə Azərbaycan Beynəlxalq Bankı qərarlaşır. Bu dövlət bankı ilin ilk yarısında qiymətli kağızlardan sektorun toplam gəlirinin 25,4%-ni 33 milyon manata yaxın gəlir götürüb. Qiymətli kağızlardan əldə edilən gəlirin həcminə görə 4-cü pillədə Xalq Bank qərarlaşıb. Maraqlıdır ki, bu bankın da səhmdarları arasında prezidentin ali üzvləri var. Bu baxımdan, rəsmi rəqəmlərdən aydın olur ki, ölkə banklarının qiymətli kağızlardan əldə etdiyi gəlirin 90%-ə yaxını təkcə Paşa Holdingə və dövlətə məxsus banklara çatır. Digər bankların bu gəlirlərdəki payı isə toplam 10%-dir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.